السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين. بسم الله الرحمن الرحيم. السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين. Bəhsimiz Kərbəla məktəbi barəsində idi. Kərbəla bir hadisə olsa da, tarixdə unudulmayan bu hadisədən dərslər və ibrətlər vardır. Kərbəladan aldığımız dərslərdən, ibrətlərdən biri, İmam Hüseyn əleyhissalamın həyatından aldığımız ən böyük dərs zülm etməmək və zülmə boyun əyməməkdir. İnsan həm özü zalim olmamalı, həm də məzlum olmamalıdır. Heç kəsin haqqına girməməli, heç kəsin haqqını tapdalamamalı, o cümlədən də özü də kimsə haqqına təcavüz edərsə, buna boyun əyməməlidir. Allah Tala Qur'an-ı Kerimin Bəqərə surəsində 279-cu ayədə belə buyurur. La təzlimun və la tuzlamun. Nə zülm edərsiniz, nə də zülmə məruz qalarsınız. Bu Qur'anın ümumi qaydasıdır. Hər bir müsəlman bunu öz həyatında icra etməlidir. Zalim olma, məzlum olma. Nə zülm et, nə də zülmə boyun əy. Və biz baxırıq İmam Hüseyn əleyhissalamın həyatına, bunu açıq-açıq görürük. İmam Hüseyn əleyhissalamın nəvəsi, 5-ci imamımız İmam Mühəmməd Baqir əleyhissalam buyurur, atam dünyasını dəyişəndə, yəni İmam Səccad əleyhissalam, Kərbəla qəhrəmanı, Kərbəlada iştirak edən imam, o da dünyasını dəyişəndə mənə dediyi sözü və o da həmçinin atası İmam Hüseyn əleyhissalam dünyasını dəyişəndə son anda Kərbəlada imama dediyi sözü isə xatırladıram, tövsiyə edirəm. O da bundan ibarətdir ki, heç kəsin haqqına girməyin, heç kəsə zülüm etməyin, oğlum Allahdan başqa köməyi olmayan insana məbada zülüm edəsən. O adam ki, Allahdan başqa heç bir yardımcısı, köməkçisi yoxdur, xüsusən ona zülm etmək ən ağır zülmdür. Və İmam Hüseyn əleyhissalam Kərbəlada öz oğluna vəsiyyəti bu olur ki, heç vaxt Allahdan başqa yavəri köməkçisi olmayana zülm etmə. İnsanlara zülmün ağır bədəli var. İnsanlara zülm etməyin ağır nəticəsi var. Həm dünyada, həm də ahirətdə. Dünyada zülmün nəticəsi insanın öz həyatında canından, malından, övladından çıxır. Kimsə başqasına zülm eləyərsə, məzlum onu bağışlamasa, Allah o zülmün əvəzini onun canından, malından, hətta bəzi hikmətli hədislərimizə əsasən, övladından, nəslindən belə o zülm bir gün çıxacaqdır. Peyğəmbərimiz Allahın salamı olsun ona və əhli beytinə, qiyamətdə zalimin gəlib məzlumla üzləşməyi barəsində belə bir hadisəni danışır. Qiyamət günündə bəndə öz yaxşı əməlləri ilə çox şad halda qiyamət səhnəsinə gətirilər. Sevinər, əməllərinə baxanda çoxlu savablar, yaxşı əməllər görər. Bir kişi bu zaman gəlib deyər, Pərvərdigara, Rəbbim, bu bəndə mənə zülm etmişdir və o mənim haqqıma getmişdir. Ona etdiyi zülmdən şikayət edəcək. Nəticəsi nə olacaq? Bu zaman həmin bəndənin savabından, etdiyi yaxşılıqlardan götürərlər, haqqını tələb edən, ədalət tələb edən kişinin savabını əlavə edərlər. Bu minvalla zülm etdiyi insanlar bir-bir hamısı gələr, öz haqlarını tələb edərlər. Axırda bəndəyə bir savab və xeyri əməl qalmaz. Bundan sonra gələnlər var, hələ ardı davam edir, yenə də haqqına girdiyi insanlar var. Onlar öz haqqını tələb etsə, onun günahlarından götürüb, həmin bəndənin günahlarını artırarlar. İkinci mərhələ başlayır. Savab qalmayıb. İndi nə edərlər? Bir şey veriləsi, bir şey yoxdur ortada. O, zülm etdiyin, haqqına girdiyin məzlumun günahlarından götürüb, sənin günahları da əlavə edərlər. Beləliklə, bəndə cəhənnəm oduna daxil olana qədər insanların haqqı ondan götürürlər. Peyğəmbərin bu sözü bizi ayırtmalı
Qiyamət günü əlimizin boş olacağını, yaxşılıqlarımızın əldən çıxıb haqqına girdiklərimizin əməl dəftərinə yazılacağından narahat olmalıyıq. Başqasının haqqına girmək o qədər əhəmiyyətli məsələdir ki, Peyğəmbərimiz İmam Sadiq ə.səlam buyurduğuna əsasən qarışqanın öz ağzı və ayağı ilə daşıdığı hər bir şeyi yeməyi qadağan etmişdir buyurur. İmam Sadiq nəql edir ki, Peyğəmbər qarışqanın öz ağzı əli ilə daşıdığını ondan alıb yeməyi qadağan buyurub, haram edir. Qarışqanın haqqına girməyi qadağanlısı görün, insanların Allahın yaratdığıları ən üstün bəndələrin, möminlərin, məzlumların haqqına girmək nə qədər ağır olacaq. Bu baxımdan ehtiyatlı olmalı, insanların haqqına girməməliyik. Bu, zalimlıqdır və zalimlığın dünya və ahirətdə ağır nəticələri var. İkinci mövzu, İmam Hüseyn əleyhissalamın həyatda bizə verdiyi dərs, ondan aldığımız dərs məzlum olmamaqdır. Necə ki, zalim olmamalısan, məzlum da olmamalısan. Zülm etməməlisən, zülmə boyun əyməməlisən. Məzlum əgər zülmə boyun əyməsə, zalim heç bir şey eləyəməz. Zalimi cürətləndirən, zalimi zalim eləyən məzlumun susmağı haqqını istəməməkdir. Əgər müsəlmanlar öz haqqını müdafiə etməkdə bacarıqlı olsalar, kim onlara zülm eləyə bilər, kim onları məzlum eləyə bilər? Biz necə zalıma deyirik ki, zalim zülm etmə, o cümlədən məzluma da dinimiz buyurur ki, sən də məzlum olma, zülmə boyun əymə. Bütün ümmət, bütün müsəlmanlar, istər fərdi işlərində, istər də bütün ictimai işlərində, biz həm fərd olaraq, həm də bir cəmiyyət olaraq zülm etməməliyik bir-birimizə və zülmə də boyun əyməməliyik. Həm dinimizi qorumalı, həm torpağımızı qorumalı. Əgər bizim haqqımıza girən zalimlar, istər ermənilər olsun, istər digərlər olsun dinimizə, imanımıza, mənəviyyatımıza, milli mənəvi dəyərlərimizə uzanan əllər ki var, haqqımıza girirlər, bu zaman biz susmamalıyıq. Və bu zaman bizim məzlum olmağımız günahkar özümüzdür. Tarixə baxanda görürük ki, İmam Hüseyn əleyhissalamın bizə verdiyi dərs, öyrətdiyi həqiqi o məktəbdə öyrəndiyimiz dərs bundan ibarətdir ki, heç vaxt boyun əyməmək, məzlum olmamaqdır. Yezid insanları zülmə məruz qoyurdu. Yezid zalim, qabağında duran peyğəmbər sahabələri, susanlar ki var, onlar da məzlum idilər. Hətta həccə gedirdilər, şeytana daş atırdılar, ibadət edirdilər, amma zülmə də boyun əyirdilər. İmam Hüseyn əleyhissalam öz addımı ilə göstərdi ki, tək qalsa da belə. Bu yolda şəhid olsa da, körpə Əliyəsxərin, zaman Əliyəkbərin versə də, həyatda həm heç kəsin haqqına girmir, zalim olmur, həm də zülmü də qəbul edib, məzlum olmur. Sonda, hətta Allahdan dua edib istəməliyik ki, Allah bizi zalim və məzlumlardan eləməsin. İmam Səccad əleyhissalam Məkarimül Əxlaq kitabında, üzr istəyirəm duasında Allaha dua etdikdə belə buyurur, Pərvərdigara, mənə qüdrət ver, mənə kömək ol ki, mənə zülm olanda zülmü özündən dəf etmək üçün mənə dil ver. Zalimin zülmünü özündən uzaqlaşdırmaq üçün mənə əl ver. Zalimin zülmünün qabağında, onun hiləsinin qabağında durmaq üçün mənə tədbir tökməyi əta elə. Biz də Allahdan, biz İmam Hüseyn əleyhissalam kimi həm zalim olmamağı, həm də məzlum olmamağı Allahdan istəyirik.